Salam, hər vaxtınız xeyirli olsun. Qarşıdakı dəqiqələrdə qanuna naxələf çıxanların naqis əməllərindən hadisədə xəbər tuta biləcəksiniz. Elə ilk hadisə bəd xəbər masaldan gəlib. Belə ki, bu rayonda 33 yaşlı gənc bıçaqlanaraq öldürülüb. Qətil hadisəsi rayonun Sarıtoba kəndində qeydə alınıb. Kənd sakini Təyyar Quliyev səhər saatlarında yaralı vəziyyətdə evindən bir qədər kənarda həmyerlilər tərəfindən tapılıb. 3 bıçaq zərbəsi alan yaralı Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin müdaxiləsinə baxmayaraq çox təəssüf ki, o xəstəxanada dünyasını dəyişib. Meydi məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran rayon şöbəsinə aparılıb. Faktla bağlı Masallı rayon prokurorluğunda cinayət işi açılıb, araşdırma aparılır. Sərzədə evdə oturmuşdum. Bir dəqiqə bacım gəldi. Evdəki bacım. Mən dedi ki, bəs belədir. Deyirlər ki, təyər evə gəlməyib. Yıxılıb harada, da kəndi qırağında. Biz də getdik orada. Gördüm, mədə vurublar da onu da. Bilmirik ki, kim eləyib, nə eləyib. Sonra götürdük, apardı, barnisə, keçindi də. Bir insanın canına qıymaq, bu necə mümkündür? Buna necə vicdan əl verir? Bunu da başa düşə bilmirəm də oradan da. Daha bir dəhşətli hadisə isə Abşeron rayonu Xırdalan şəhərində qeydə alınıb. Hadisə quşçuluq massivi 2 ünvanında baş verib. Həyat yoldaşı 35 yaşlı Sadiq İsmayılovu bıçaqlayıb. 2 bıçaq yarası alan kişi xəstəxanaya yerləşdirilib. Zərər çəkən polisə verdiyi ifadəsində bildirib ki, hadisəyə arvadı ilə aralarında yaranan mübahisə səbəb olub. Belə ki, İsmayılov həyat yoldaşının müğənni olmaq istəyinə qarşı çıxıb. Nəticədə tərəflər arasında dava baş verib. Sonuc isə ortadadır. Faktla bağlı araşdırma aparılır. Ailə müqəddəs də təbii ki, həyat yoldaşı da bir ömür boyu səninlə addımlayacaq adamdır. Onun sağlamlığına qəsd olunur. Bax, bu da doğrudan da dəhşətli bir faktdır. Saatlı sakin Abşeronda qəza törədib. Hadisə Nübar qəsəbəsi ərazisində baş verib. Ellər Fəracov idarə etdiyi Qaz 33021 markalı avtomobillə yolu keçən 30-35 yaşlı kişini vurub. Həmin şəxs xəstəxanaya aparılarkən yolda ölüb. Baş İstintaq və Təhqiqat İdarəsi tərəfindən faktla bağlı araşdırma aparılır. Lənkəranda da ağır yol qəzası baş verib, nəticədə 5 nəfər yaralanıb. Osa küçə Günehir yolunda Mercedes markalı avtomobil idarə etmənin itirilməsi nəticəsində dəriyə aşıb. Qəza nəticəsində yaralananlar Lənkəran Mərkəzi rayon xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır. Olacağı geriyə qaytarmaq artıq mümkün deyil. Onun üçün də maksimum ehtiyatlı olmaq lazımdır. Xüsusən də yollarda, əgər sükan arxasındasansan, əgər yolu piyada olaraq keçirsənsə də təbii ki, diqqətli olmaq lazımdır. İlk öncə öz sağlamlığımız üçün, sonra digərlərinin taleyi üçün. Daxili İşlər Nazirliyi Respublika Baş Dövlət Yol Polisi İdarəsi bu ilin birinci yarısında qeydə alınan velosiped qəzalarının statistikasını açıqlayıb. 6 ay ərzində ölkədə 10 velosiped qəzası baş verib. Hadisələr nəticəsində 7 nəfər ölüb, 3 nəfər isə yaralanıb. Qəzalardan 4-ü velosipedçinin təqsiri üzündən baş verib və nəticədə 2 nəfər dünyasını dəyişib, 2 nəfər isə yaralanıb. Digər hadisələr isə velosipedçinin avtomobil tərəfindən vurulması səbəbindən baş verib. Baş Dövlət Yol Polisi İdarəsinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Kamran Əliyevin sözlərinə görə velosiped sürənlər bəzən təhlükəsizlik qaydalarına əməl etmirlər, dəbilqə taxmırlar, yolun əks istiqamətində hərəkət edirlər, işıqlandırıcı vasitələrdən istifadə eləmirlər. Qanunvericiliyə əsasən mühərriksiz velosipedi idarə edən şəxs xüsusi velosiped zolaqları ilə. Bunlar olmadıqda isə yolun, küçənin hərəkət hissəsinin kənarı və ya yol çiyinləri ilə hərəkət eləməlidir. Texniki baxımdan saz və lazımı təchizatlı velosipeddən istifadə edilməli. Onu idarə etməyə mane olan yük və ya sərnişin daşınmamalıdır. Velosiped nəqliyyat vasitəsi hesab edildiyindən onu sürənlərin də avtomobil yollarından istifadə eləmək hüququ var. Amma təbii ki, diqqətli olmalıdırlar və məsuliyyətli olmalıdırlar. 3 gün əvvəl dənizdə batan şəxsin meydi tapılıb. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə iyulun 30-unda Abşeron rayonu Göradil kəndində dənizdə batdığı ehtimal olunan 22 yaşlı Teymurov Müşfiq Teymuroğlunun cəsədi kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc xilas ediciləri tərəfindən tapılaraq sudan çıxarılıb, cəsəd aidiyyatı üzrə təhvil verilib. Hadisəyə baxırsınız.
Yeri gəlmişkən, Fövqəladə Hallar Nazirliyi çimərlikdə təhlükəsizlik qaydalarla bağlı əhaliyə müraciət edib. Nazirlik sərinləmək üçün dənizə üst tutanların diqqətinə çatdırır ki, nəzərdə tutulmamış ərazilərdə çimmək, çimmə zonasını işarələnmiş sərhədlərindən kənara üzmək, küləkli havada dənizə girmək, çimərlikdə gecələmək, sərxoş halda çimərlikdə olmaq, suda kobud hərəkətlər eləmək, çimərlikdə balıq tutmaq və xilas etmə texnikasından başqa digər qayıq və kiçik gəmilərlə çimərliyə daxil olmaq qadağandır. Uşaqlar nəzarətsiz qalmamalı, xəbərdar edici nişan və lövhələrin göstərişlərinə, xilas edicilərin çağırış və tələblərinə sözsüz əməl edilməlidir. Qızmar günəş altında fasiləsiz dayanmaq, hava qaraldıqdan sonra suya daxil olmaq təhlükəlidir. Çimərlikdə istirahət saat 9-dan 20-yə dək daha təhlükəsizdir. Unutmayın, qaydalara biganəlik həyatımıza təhlükədir. Təhlükə zamanı 112-yə zəng eləyin. Daxili İşlər Nazirliyi Hacı Qabulda keçirilən əməliyyatın görüntülərini yayıb. Nazirliyin müvafiq qurumları Hacı Qabul rayonu polis şöbəsinin əməkdaşlarıyla birgə rayonda əməliyyat axtarış və profilaktik tədbirlər həyata keçiriblər. Nəticədə isə şübhəli şəxs qismində hər bir əvvəllər məhkum olunmuş 11 nəfər saxlanılıb. Baxış zamanı onların üzərindən və yaşadıqları mənzillərdən 1 ədəd avtomat silah, 1 ədəd Makarov tipli tapança, 4 qumbara, 60 patron, 2 patron darağı və ümumi çəkisi 5 kiloqrama yaxın müxtəlif növ yüksək təsir edici narkotik vasitələr aşkar edilərək götürülüb, faktlar üzrə cinayət işləri qaldırılıb, zəruri əməliyyat axtarış və istintaq tədbirləri isə davam etdirilir. Masallı rayonundan daha bir bəd xəbərimiz var. Belə ki, burada 2 mərtəbəli yaşayış evində yanğın olub. Hadisə rayonun Bədələn kəndində qeydə alınıb. Kənd sakini Ülfət Əhmədova məxsus tikili anidən alovlanıb. Hadisə zamanı evdə ailə üzvlərindən heç kim olmayıb. Yanğından yaxınlıqdakı insanlar xəbər tutublar. Masallı rayonu yanğından mühafizə hissəsinə xəbər verilib və buradan 2 lənkərandan isə 1 yanğın söndürən maşın xeyli sayda canlı qüvvə əraziyə cəlb edilib. Ümumi sahəsi 280 kvadrat metr olan evin 2-ci mərtəbəsi əşyaları ilə birlikdə tamamilə yararsızlığa düşüb, 1-ci mərtəbə yaxınlıqdakı tikililər isə alovdan mühafizə olunub. Ev sahibinin sözlərinə görə hadisə elektrik naqillərində qısa qapanma nəticəsində qeydə alınıb. Yanan ev yeni inşa edilib və ailə 1 il imiş ki, burada yaşayırmış. Hadisə vaxtı qohum gülə yetmişdi. Elektrik enerjisi səhv eləməmsə yox idi. Yani belə bir də gəldim, gördüm, ev yanırdı. Bütün əşyalar, hər bir şey yanıb. Bir dənə ziynət əşyalarından başqa hər şey yanıb. Səyyar vergi yoxlamaları zamanı paytaxtda qanunsuz sahibkarlıqla məşğul olma faktları aşkarlanıb. Keşlə qəsəbəsində Türkiyə vətəndaşı Uğur Safiyə məxsus mebel sexində aparılan yoxlama zamanı onun vergi orqanında uçota durmadan mebel istehsalı ilə məşğul olduğu məlum olub. Sexdə çalışan işçilərlə əmək müqaviləsi də imzalanmayıb. Obyektdə 701 min manat dəyərində vadanlıq və xam mal uçotdan gizlədilib. Uğur Safinin işbirliyi etdiyi Türkiyə vətəndaşı Zəngin Hakanın da obyektində yoxlamalar aparılıb və Hakanın 90 min manat məbləğində vergidən yayındığı ortaya çıxıb, hər iki şəxs barəsində qanunvericiliyə uyğun əməliyyat istintaq tədbirləri aparılacaq. Masallıda narkotiklərin qanunsuz dövriyyəsinə qarşı uğurlu əməliyyat keçirilib. Rayon polis şöbəsi şəhər sakini əvvəllər məhkum olmuş İlham Əsədullayevin narkotik tərkibli bitki becərdiyi barədə əməliyyat məlumatı daxil olub və polis əməkdaşlarının onun evinə baxış keçiriblər. Həyətdən kultivasiya yolu ilə yetişdirilən 2 ədəd çətənək yolu və 760 qram marixuana aşkar edilərək götürülüb. Araşdırmalar davam etdirilir. Bərdə sakini küllü miqdarda narkotiklə yaxalanıb. Bərdə rayonu polis şöbəsi əməkdaşları daxil olan məlumat əsasında şəhər sakini əvvəllər məhkum olunmuş Qaməddin Abışovun evinə baxış keçiriblər. Evdən 2 kilogram 195 qram marixuana aşkar edilərək götürülüb. Fakt üzrə araşdırma aparılır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin qaynar xəttinə Zaqatala rayonunun Muxaq kəndində bələdiyyə mülkiyyətinə məxsus Selbasar adlanan ərazidə qanunsuz ağac kəsimi barədə məlumat daxil olub. Nazirliyin 9 saylı Ərazi Ekologiya və Təbii Sərvətlər Şöbəsinin əməkdaşları tərəfindən aparılan araşdırma zamanı sözü gedən ərazidə yaş kök üstə 7 ədəd müxtəlif diametrli ağ akasiya ağacının rayon sakini İlqar Gəncəliyev tərəfindən kəsildiyi aşkar olunub. Faktla bağlı protokol tərtib edilib, inzibati xəta törətdiyinə görə sakinə 2890 manat məbləğində cərimə tədbiq olunub. Nazirliyin qaynaq xəttinə daxil olmuş zənglə bağlı həmən sözü keçən ərazi Muxaq bələdiyyəsinə məxsus sel basan deyilmiş ərazi bu ərazidir.
Qanunsuz olarak akasiya ağaclarını da bu əraziden keçirdik, kəsmişdilər. Şöbə tərəfindən bu əraziyə baxış keçirdik. 7 ədəd köküstə yaş akasiya cinsinə məxsus olan ağac tərəfimizdən aşkar olundu və vətəndaş 2000 manat inzibati cərimə, 890 manat da təbiətə dəymiş cərimə ilə cərimələndi. Və fürsətdən istifadə edərək efir vasitəsilə vətəndaşlara müraciət etmək istəyirəm ki, özlərinə aid olmayan ərazilərdən qanunsuz ağac kəsimi ilə məşğul olmasınlar. Bəli, olmasınlar, doğrudan da olmasınlar. Çünki nəzarət gücləndirilir, cəzalar sərtləşdirilir, amma bundan heç bir nəticə çıxarmırlar. Ölkəmizin ağciyərlərinə ziyan vururlar, zərər vururlar. Ən azından bir ağac əkə bilmirsənsə, digərini, olanını məhv eləmə. Respublikanın daxili işlər orqanları tərəfindən gün ərzində 102 cinayət faktı qeydə alınıb, onların da 21-i isti izlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 33 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Avtomobil yollarında 8 yol nəqliyyat hadisəsi baş verib ki, nəticədə 4 nəfər həyatından olub, 8 nəfər isə xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 6 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 25 nəfər azadlığından olub, yəni tutulub. Belə hadisənin bu dəfəki buraxılışından da çatdıracaqlarımız bunlardan ibarət idi, amma fəaliyyətimizi daha öncəki buraxılışlarda da qeyd elədiyim kimi 24 saat ərzində davam etdiririk. Odur ki, bizim 052-101-93-93 nömrəli qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. Əgər siz hər hansı bir hadisənin şahidinə çevrilirsinizsə, arzu eləyirəm ki, şahidi olasınız, iştirakçısı olmayasınız. Bunun üçün də ancaq qanunu şah tutmaq lazımdır. Öz sağlamlığımızın, həyatımızın qeydinə qalmalıyıq və cəmiyyətin sağlamlığını düşünməliyik. Salamat qalın.